Yeni Azərbaycan Partiyası və Azərbaycanda Rus icmasının birgə təşkilatçılığı ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş konferans keçirilib. İyunun 3-də Yeni Azərbaycan Partiyası və Azərbaycanda Rus icmasının birgə təşkilatçılığı ilə ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Heydər Əliyev multikulturalizm və tolerantlıq Azərbaycan cəmiyyətinin inkişaf konsepsiyası kimi mövzusunda konferans keçirilib. Konferans iştirakçıları əvvəlcə Fəxri Xiyabana gələrək müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, ümummilli liderimiz Heydər Əliyevin xatirəsini yad edib, məzarı önünə əklil və gül dəstələri qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə tərgüllər düzülüb. Tədbir dövlət himninin səsləndirilməsi ilə başlayıb, sonra Ulu Öndər Heydər Əliyevin və vətən uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov bildirib ki, xalqımızın ümumilli lideri, müasir müstəqil Azərbaycan dövlətinin banisi, Yeni Azərbaycan Partiyasının qurucusu, müdrik dövlət xadimi Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü münasibətilə istər ölkəmizdə, istərsə də Respublikamızın hüdudlarından kənarda keçirilən tədbirlər Ulu Öndərin müasir dövlətçilik tariximizdə müstəsna yerinin və rolunun tədqiq olunması baxımından olduqca önəmlidir. Ümummilli liderimizin dünənin, bugünün və gələcəyin partiyası kimi səciyyələndirdiyi 30 il ərzində zəngin və şərəfli inkişaf yolu keçərək Heydər Əliyev ideyaları əsasında Azərbaycana tarixi uğurlar, mühtəşəm nailiyyətlər qazandıran Yeni Azərbaycan Partiyası tərəfindən də Heydər Əliyev ili çərçivəsində silsilə tədbirlər reallaşdırılmaqdadır. Yeni Azərbaycan Partiyasının mərkəzi aparatı və Azərbaycanda Rus icmasının birgə təşkilatçılığı ilə Heydər Əliyev multikulturalizm və tolerantlıq Azərbaycan cəmiyyətinin inkişaf konsepsiyası kimi mövzusunda keçirilən bugünkü konfransda Heydər Əliyev irsinin öyrənilməsi, onun əbədi yaşar ideyalarının geniş ictimaiyyətə çatdırılması və gənc nəslə aşılanması baxımından mühüm əhəmiyyətə malikdir. Yeni Azərbaycan Partiyası sədrinin müavini söyləyib ki, Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan Yeni Azərbaycan Partiyasının sədri cənab İlham Əliyevin Heydər Əliyev ideyalarına əsaslanan siyasəti Azərbaycana böyük nailiyyətlər qazandırmaqdadır. Xüsusilə də Respublikamızda multikulturalizmin həm dövlət siyasəti olaraq müəyyənləşdirilməsi, həm də cəmiyyətin həyat tərzi olması Azərbaycanın sabitlik məkanı və inkişaf diyarı kimi müstəqillik yolunda inamlı irəliləyişini təmin edir. Bugün ölkəmizdə müxtəlif din və xalqların nümayəndələri sülh, əminamanlıq və mehribanlıq şəraitində yaşayırlar. Azərbaycan Respublikasının Mədəniyyət Naziri Adil Kərimli çıxışında bildirib ki, son 30 ildə ölkəmizin keçdiyi yola nəzər salmaq Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin müəyyən etdiyi siyasi kursun strateji baxımından nə qədər uzun müddətli və bugün üçün də nə qədər aktual olduğunu görməyə bir daha imkan verir. Ulu Öndər Heydər Əliyevin irəli sürdüyü Azərbaycançılıq konsepsiyası və bu konsepsiyanın əsas sütunları hesab edilən multikulturalizm və tolerantlıq ideyası hazırki dövrdə də milli ideologiyamızın əsasını təşkil edir. Azərbaycan dövlətinin multikulturalizm siyasəti tərəqqi və inkişafımızın mühüm bir amilidir. Adil Kərimli vurğulayıb ki, Azərbaycan Prezidentinin rəhbərliyi ilə ölkədə yaşayan bütün millətlərin və etnik qrupların mədəni dəyərlərinin qorunub saxlanılması və inkişafı ilə bağlı sistemli siyasət həyata keçirilir. Konfransa çıxış edən Rusiya Xarici İşlər Nazirliyinin Həmvətənlərlə İşlər üzrə Departamentinin direktoru Aleksandr Nurizadə isə Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovun konferans iştirakçılarına məktubunu oxuyub. Həştərxan vilayətinin Mədəniyyət və Turizm Naziri Olga Prokofyeva çıxışında bildirib ki, multikulturalizm və tolerantlıq hər bir müasir, inkişaf edən dövlətin gələcəyi üçün vacibdir. Onun sözlərinə görə Azərbaycanla Həştərxan vilayətini çox millətli müxtəliflik birləşdirir ki, bu da bizim əvəzsiz irsimiz və üstünlüyümüzdür. Çıxış edən Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan yeparxiyasının katibi Arximandrit Aleksey Nikanorov bildirib ki, Azərbaycanda müxtəlif mədəniyyət və konfesiyaya malik insanlar sülh və əmənamanlıq şəraitində yaşayır. Ümummilli lider Heydər Əliyev və onun layiqli davamçısı Prezident İlham Əliyev multikulturalizmin Azərbaycan modelini bütün dünyaya təqdim ediblər. Azərbaycan təcrübəsi göstərir ki, multikulturalizm xalqların poliyetnik şəraitdə birgə yaşayışının ən optimal formasıdır. Azərbaycanda hər bir etnik qrupun mədəniyyətinin inkişafına, eyni zamanda mədəniyyətlər arası inteqrasiyasının gücləndirilməsinə böyük diqqət yetirilir. Biz bütün bunları təqdir edirik.